Abel Məhərrəmovun səfir oğlu işdən çıxarıldı. Prezident İlham Əliyevin sərəncamı ilə Anar Abeloğlu Məhərrəmov Azərbaycan Respublikasının İspanya Krallığında və Andorra Knyazlığında fövqəladə və səlahiyyəti səfiri, eyni zamanda Ümumdünya Turizm Təşkilatı yanında daimi nümayəndəsi vəzifələrinə geri çağırılıb. Bununla bağlı Unikal Orqa açıqlama verən Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmov oğlunun işdən çıxarılmasına münasibət bildirib. Oğlumun işdən çıxarılmasına münasibət bildirməyimə səlahiyyətim yoxdur. Onu deyə bilərəm ki, 5 il işləyəndən sonra ratifikasiya, yəni yer dəyişimi olur. Əvvəllər 2 dəfə və ya artıq həmin ölkədə səfirlər qala bilirdilər. Yeni dəyişikliyə əsasən, müddət başa çatan kimi səfirlərin yeri dəyişilməlidir. Harasa təyin ediləcəyindən oğlumun özünün də məlumatı yoxdur, deyə o bildirib. Ramiz Mehdiyev Elton Məmmədovun vəzifəsini ona həvalə etdi. Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasının İşlər İdarəsinə müvəqqəti olaraq müdür təyin edib. Unikal Orqun əldə etdiyi məlumata görə bu vəzifə Fikrət Əliyevə həvalə edilib. Qeyd edək ki, o, AMİA-nın İşlər İdarəsinin müdür müavini vəzifəsində çalışıb. Həmçinin Fikrət Əliyev Ramiz Mehdiyevin kürəkəni İlham Əliyevin qardaşıdır. Xatırladaq ki, Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasının iclasında Qurumun İşlər İdarəsinin müdiri Elton Məmmədovu sərt tənqid edərək onu işdən azad olunduğunu bildirib.